Akşamımız xeyir olsun. Adım Elçindir. Gəlmişik Nəbəvi məscidinə gəlmişik, Mədinədəyik. Günləri çox gözəl bir gündür. Möhtəşəm bir hisslər yaşayırıq. İlk dəfəyik burada Ümrə ziyarətində. İnşallah Allah bizə həcc ziyarəti də nəsib eləsin, qismət eləsin. Hisslər çox gözəldir. Yəni yenə də ki, bunu heç nə ilə müqayisə eləmək olmaz. İnsanda yüngüllük gəlir, insanda hər tərəfdən belə rahatlıq gəlir. Yəni, onun bir çox xarici ölkələrdə olmuş o. Ancaq bu his həmən his deyil. Yəni ki, bu həm dini baxımdan dinə daha da yaxınlaşmışıq. Peyğəmbərimiz sallallahu əleyhi və səlləmın ziyarət elədik, məqbərəsini ziyarət elədik. Çox sağ olun. Tur rəhbərlərimizə də təşəkkürümü bildiririk. İnşallah həmişə yaxşı günlərə, həmişə belə qəşəng günlərə gələk. Kəbəyə də gedəcəyik. 3 gündən sonra Kəbəyə də gedəcəyik. Orada da ziyarətimizi davam edəcəyik. Allah razı olsun. Sağ olun.